Eləmədən əlində əli soydaşlarım xalq acından batır, mənim Azərbaycan xalqım qırılır acından, qırılır acından. Bu da göldə batan ölənlərin sayı hesabatı. Buna bax, buna, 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 buna bax, buna bax. Petuğa bax, ha, petuğa bax, ha, petuğa bax, petuğa bax. Mən mənada bu təbii fəlakətdir, zorqalandı vəziyyətdir. Normadan artıq dağa böyük məşqində yağış olur. Proses bütün göz qabağındadır. İndi buraya çatanda yəqin ki, biz deməli bu gün axşam oturub götürüb o etməliyik, təhlil etməliyik. Niyə görə? Abi Eldar Əzizovun arvadının ağzına belə boşaldasınız. Bax spermatozoidiniz. Ha bu Eldar Əzizov. Eldar Əzizov. Mehriban Əliyev baba bu Eldar Əzizov. Sular altında qalan Bakının rəhbəri Eldar Əzizov Mədəniyyət və Turizm naziri gətirir. Baxın ha. Sular altında qalan Bakının Merini Mədəniyyət və Turizm Naziri gətirir. Allah aşkına bu necə bax, bunu necə qiymətləndirək biz? Deyəsən əvvəllər bu Sumqaydın icra başçısı olmuşdu, yadınızdadırsa, səhv eləmirəmsə. Sonra da oldu Bakın. Yəni ömrünün yarıdan çoxunu icra başçısı olubdu bu adam. İcra başçılarımıza baxsaq görərik ki, ömürlərinin yarıdan çoxunu icra başçısı olan bu yaramazların çoxusu Heydər Əliyev gələndən sonra 40-45 yaşından sonra pulunla adudan bududan diplom alan şərəfsizlərdir. Şərəfsizlərdir dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Bunlar hamısı pulundan diplom alan, hamısına baxırsan ki, ya tamada olublar, ya manıs olublar, ya nə bilim Kemaleddin Heydarov kimi klarnet çalan olublar, klarnet çalan olub, belə-belə ostranqulu şeylər olublar. Ona görə bunlardan nə mütəxəssis, nə deyirəm. Burada görürsün, Qabil burada durur, teröristləri adından deyirəm, yerinlə deyirəm, silah ambarlarını yerinlə deyirəm. Görürsünüz mü? Mən 5000 kilometr aralıda burada xəbərim olur. Ancaq o boyda devlet təhlükəsizlik xidməti, o boyda rəhbərlərin bundan xəbəri olmur. Olmur xəbəri, dəyərli vətənlərim. Dəyərli vətənlərim, keçdik Elza Seyidcan yağışla bağlı şeir. Yağış bizi bas, yağış bizi bas, basmasan küsərik. Küsər iç basmasan, mən belə-belə Elza'da belə-bir şehir deyibdir. Tunelde batmış digər şəxslərin axtarışı davam edir. Buna bak, tunellərə bakın. Dəyərli vətənlərim, aya, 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 boy! Allah, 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 Allah. Gəlin bir düşünək. Düşünək mi? Düşünək mi? Düşünək mi? Düşünək mi? Düşünək mi? Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Sizin Fövqəladə Hallar Naziri var, Kemaleddin Heydarov. O klarnet çalan olubdur. Onu ancaq çaldırmaq lazımdır. O başqa bir şeyə poxa yaramır. O Kemaleddin Heydarov 50 milyarddan çox pul yığa bilir. Şayqu ilə Rusiya Müdafiə Nazirliyində Putin Müdafiə Naziri müdafiə məsələləri üzrə köməkçisi ilə şərikli iş görə bilir. Almaniyada Duisburg, Düsseldorf, Duisburg şəhərlərində böyük fabriklər, zavodlar aça bilir. Nə bilim, Berlində böyük otelə sahib ola bilir. Və buradan deyirəm, Kemaleddin Heydarov, dümbələk, sənə elə şeylər deyərəm, dəymişin dura-dura, çalın tökülər. Yobana Kemaleddin. Mercedes firmasında pay sahibi ola bilirsən, o boyda Fövqəladə Hallar Nazirini yeyib dağıda bilirsən, ölkədə serena deyilən bir şey yoxdur. Yaxşı, sizə bir sual verim mən? Bax, sizə bir sual verim mən? Gəlin bir sual verim sizə. Mən də fövqəladə üzrə mütəxəssisəm, mən də Azərbaycan sabitiyəm, mülkü müdafiə, mənim bir ixtisasımdır. Yaxşı, sizə sual verirəm. Dünyanın ən geridə qalmış ölkəsi Çibutidə. Nəmin, Çibuti yox, Afrikanın irəlidə getmiş ölkəsidir. Gəlin geridə qalmış ölkəsini tarda. Nəmin, Kongoda. Kabonda, nə bilim Kongoda belə bir sel olanda nə görürsünüz? Sual verirəm sizə belə bir sel olanda, bax dünyanın hansısa Liboy bir şəhərində Kemaleddin Heydarov fabriklər, zavodlar aça bilir, amma dünyanın Liboy şəhərində belə bir sel olanda nə görürsünüz? Mənə sualıma cavab verir, ha kişi, nə görürsünüz? Deyim mi sizə? Botlar, rezin botlar. Vızii, kater kimi o botlar var ya rezinlən. Türkiyədə də çox görürsünüz onu. Və deyirəm, buna baxın,
Bir dənə bot olsaydı körpün altına girerdi o bot. Bakıda bu boyda sevsi oldu. Nəm 100 metrelerle, kilometrelerle körpülerin altında girə bilmədilər. Bir dənə bot gördünüz mü? Ha? Bot gördünüz mü? Bot, bot. Nə de ona nə deyil? Adına siz deyin onun. Kater deyək, o bot deyək, o rezim, o belə xüsusilə mülkü müdafiə üçün. Nə deyirlər onun adına hərbi dildə? Deyin görün burada. Mən onu anlayayım. Qayıq bildi, onun qayıqı. Amma onun başqa cür kater, qayıq, lötkə, belə demək olar. Amma onun bir dili var. Onun bir, onu fövqələdən işçilər, bəlkə Azərbaycan dildə nədir onun dili? Bilmirəm. Amma baxın, o lötkə olsaydı, bu polis o körpünün altına girə bilərdi, elə mi? Amma burada durub bağırmazdı. Baxın, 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 bağırmazdı. Baxın. Buna bax, ay Allah Allah, fövqələdə. Ay Allah, Allah Allah, 21-ci əsrin fövqələdəsinə bax. Allah, Allah Allah Allah, kül başına sən, ay Kemaləddin Heydarov. Kül başına, ay Kemaləddin Heydarov. Ay boynunu yerə soxum ha səninə. Ay nə də o arvadına bütün milyardları, bütün açarını götünün açarında vermisən Ruhancizə. Götümün açarında vermişsən Ruhancizə. Ruhanciz dedenin coruna 10 dəfə dırıxlayır. Ruhanciz 50 min cürə oyun çıxardır. Ay uğraş, ay peyser. Ay Kemaləddin Heydarov. Hanı botlar? Hanı o rezim botlar? Hanı bak, bura niye girə bilmirlər? Buna bakın, ay millet bağırır. Bağırır, bağırır. Ay buna bak, ay ay. Ay o saat cevap verebilirsiydisə, o durumdaydısə, elə hər üç adamdan ikisi beşi üzə bilir. Ay o ilə üzüv çıxardı ya, orada anqıradı, başqa bir məni kimi oğlan gelib çıxardı. Sən fövqəladəsən, niyə? Sən fövqəladə hallar üzrə mütəxəssissiniz. Ay siz xəsissiniz, mütəni çıxır o tərəfə. Siz eləcə xəsissiniz. Ay uğraşlar. Bu boyda Bakıda sular oldu. Bu boyda körpüler var. Bir tane bot gördünüz mü? Ölenlerin çoxu körpünün altında öldü. Niye öldü? Niye çıkardı ama? Çünkü botlar yoktu. Botlar, botlar. Ay Kemaləddin Heydarov. Bir tane bot görmedik. Dünyanın arasında sel olanda bot görürük biz. Ay da, aeroport da gölün içinde kaldı. Şimdi göstereceğim size. Bakı havalimanı da suyun içinde kaldı. Ama bot yokuydu, bot. Mən kabil olarak deyirəm ki, bu yağış, bu yağmur süniydi. Bunu Rusya yağdırdı. Məhz Amerika'ya, Avropa'ya. Kopa indi de birinci udar vurdu. Bilirsiniz haçan vurdu. Hay hay hay. Qabilin soruşuna, Qabil bugün generalla danışdı. Dedi Qabil, dünən yox sırağa gün. Dünən yox sırağa gün Putin 1 milyard aldı. Ay, mən deyirəm ha. Kimsə demir ha bunu. Putin kopa gəlməyəcək. Heç kim 100% deməyib ki. Mən görsünüz 100% deyirəm. Putin kopa gəlməyəcək. İlham Əliyev 1 milyard verdi. Dünən yox sırağa gün İlham Əliyev 1 milyard verdi Putinə. Putin kopa gəlməyəcək. Milyardı alandan sonra, əsas milyard deyil, milyard. Milyard balaca buldu elə. Milyardı alandan sonra Rusiyanın suyunu yağış yardırma imkanları çox güclüdür, bacarır bunu. Xəzər dənizindən bəri verdilər suyunu yağışı. Bulut toxumları əkdilər, şimşəklər çaxdırdılar, suyunu yağışı yağdırdılar. O anlamda platformaya da bir tane de var, bombanı koydular platformaya, platformanı partlattılar ve salam şut tamam. Fövqəladə Hallar Naziri Kemaləddin Heydarov da məsələ bir tane bot çıxartma, mən inanmıram fövqəladədə olmaya, varsa da çıxartmaması faciənin biraz da dərin olmasına ilə səbəb oldu zaten. Kemaləddin Şayqunun şəriki deyil mi? Şaygu da Putin'in şeriki değil mi? Kutarcıydı, ne istiyorsunuz? Ay yaşa. Hamı deyir təbii fəlakətiymiş, elə mi? Ay, o ki, hamı deyir təbii fəlakətiymiş. Yani biz de bilirik ki, çoban arladan yağış yağanda
Bakıda sellər sular getdiyini biz bilirik. Elə mi bilirik? Elə mi bilirik? Biz bildiyimiz kimi qlobal güclər, dünya gücləri, Azərbaycanın o kanalizasiya sistemini çəkənlər məhz Azərbaycanın düşmənləri idi və onlar da bizim zəif tərəfimizi bilirlər. Və deyələn, sizə sual verirəm. İlham Əliyev neçə ildir prezidentdir? 20 nəbilim neçə? 22 il, 23 il. Dədəli Balanın ikinci dönəm neçə ildir prezidentdir? Elə mi? Neçə ildir prezidentdir? Deyəcəksiniz qabili 30-33 il. Elə mi 33 il? Yaxşı, Dədə Bala birinci dönem, ikinci dönem cəmi neçə ildir prezidentdir? Deyəcəksiniz qabili 69'da KGB'nin reisi oldu. 6 üstü bile 54-55 il. Elə mi? Elə. Yaxşı, sizə mən qabili sual verirəm. Sizə iki sual verirəm. Bakının indiyə kimi belə suyun altında qaldığını görmüşdünüz mü siz? Görmüşdünüz mü siz belə suyun altında qaldığını? Nə oldu? Nə oldu da COP29'da 2 həftə qalmış, 2 həftə yarım qalmış, Bakı sellər sular altında qaldı, bin biabr oldu. Putin'in milyardı çatandan 2 gün sonra. Nə oldu? Eyni zamanda platforma partladı. Məhkəmin zaboruşdu. Aləm dəydi. Sanki birisində dəydi. Mən baxıram, mənə çoxlu videolar atıblar. Aya, qardan qalım, sel da olar, su da olar. Elə mi? Mənə videolar atıblar, qardan qalım. Unitazı açırlar, unitazdan su fışqırır. Bu nə deməkdir? Aya, siz kanalizasiya durbalarına mı qoşdunuz su durbalarını? Bu nə deməkdir? Hani yaxşı sual ortaya çıxır. Amma o qədər öz aramızda da gəlin kişi kimi danışaq. O... Bakının o şakkır ha şakkır şakkıl deyib ildırımlar çağıb o yağış yağmağını o dərəcədə dəhşətli görmədik. Adicə sıradan o güclü yağışların biri yağdı. Elə deyilmi? Bən oldu hər yer suyun altında qaldı. Bən oldu COP29'a yaxın. 55 ildə olmayan hadisə. Bax, yaşadığımız dönəmdə heç vaxtı görmədiyimiz hadisə heç vaxtı rast olmadığımız hadisə haçan oldu? Heç vaxtı görmədiyimiz hadisə COP29'a sayılı günlər qaldı. Onda oldu. Deməli, burada Rusun barmağı var. Bakıda vəziyyət Ruscadır. Fil atma. Ananın o şey, fil qulağı, şey, neysə, fil atma. İstəmirəm pis danışam. Biz İlham Əliyev kimi tərbiyəsiz deyilik. Biz İlham Əliyevin məmurları özü kimi insan alveri, tərbiyəsizlikdə məşğul olan deyilik. Biz tərbiyəli insanlarıq, səviyyəli, əxlaqlı insanlarıq. Bəli, bəli, bəli. Ona görə, dəyərli vətənim, dəyərli soydaşlarım getdi. nə olar? Bax, o fili atdığına bir düzəməli şeyi at. Bax, buradan da bir təşəkkür eləyim sana. Bilirsiniz ki, mənə pul lazım olanda burada səslənirəm, edirlər. Düzdür, deyir, Siçan CD'nin də dənizə bir xeyri var. Amma, yəni bir, onsuz da o pul səndən çıxır da, onsuz da o əziyyət çəkirsən. Ondan sonra bir gül atsan, bəlkə təşəkkür eləyərdim. Ancaq sən o fil atırsan, səni söyləm hər dəfə. Eləmə də, kişi sən axı sən. Deyiləmə dələnin deyiləm, soydaşlarım. Bakı suyun altında qaldı. Bakı üzür Bakı. Bakı qan ağlayır. Əziz vətənlərim, dəyərli soydaşlarım, Bakı xəstədir, Bakı sətəlcəm olubdur. İndi sizə gözəl və özəl xəbərlərimi verəcəyəm. Yayımı bəyənənlər var olsun, bəyənməyən baboş olsun. Tıklayın, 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 barbaqlayın. Mən yəni haqqımı deyirəm, mən düzmü deyirəm. Bu nədir dostlar? Bu nədir dostlar? Hanı burada? Hanı botlar? Mən bu qədər kadrlara baxdım, bu qədər Bakıda kadrlara baxdım, bir dənə qayıq görmədim, bot görmədim. Bu o deməkdir ki, bu planlı sürətdə olunan bir şeydir. Harasa yanır, Fövqəladə Hallar Naziri yanığın qutarandan sonra gəlib çıxır. Məlum olur ki, klan, hansısa bir klan, hansısa bir nazirlə bəhsinə görə, davasına görə bu yanğını törədibdir. Yəni, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu yağış süni yağış idi. Əgər Qətərdə olmasaydı bu yağış, o yağışı görməsəydik biz, mənə inanmayacaqdınız. Bu yağış süni yağış idi. COP29 qabağı olan təxribatlardan biri idi və hələ daha dəhşətli təxribatlar sizi gözləyir. Daha dəhşətli terror təxribatların şahidi olacaqsınız.
COP29'a qədər və COP29'dan sonra. Deyiləmə də buna baxın, ay ay bab, nə qədər, ay yo yo yo, bot çıxartdılar, şükür Allaha, nəhayət ki ağzı axşama yaxın bir dənə bot çıxartdılar, bir dənə çıxartdılar, bir dənə, dənə, dənə. Bunu da çıxardan kimi şəkilini çəkiblər və paylaşıblar mediaya ki, bizdə bundan var imiş. Deyiləmə, bir dənə gördük, mən bak 100 kadra baxmışam, ölənlər, itənlər, bir dənə kadrda bot gördüm, o da akşama yaxın indi, bak akşama yaxın indi, bak akşama yaxın indi. Yəni Fövqəladə Hallar Naziri, kül sənin başına, səni klarnet çalmalısan. Mən prezident gələcəyəm və Fövqəladə Hallar Naziri Kəmaləddin, səni çaldıracağam. Ancaq qədim sənətinə gedəcəksən klarnet çalmağa və salam, sən heç nəyə yaramırsan klarnet çalmaqdan başqa. Əzəm edirəm, dəyəli soydaşlarım, buna baxın. Hani botlar? Hani xilas etmələr? Hani botlar? Hardadır botlar? Hani? Hani bu avtobuslar batıbdı? Yollar batıbdı? Hardadır? Niyə görə bu qədər? Bax, bax, gəlin videolara baxa. Ay, bax, bax. Bir dənə dənizçinin fövqəladə deyil, ha. Fövqəladə deyil. Fövqəladən adamı deyil. Amma sadəcə dənizçidir də, dənizçi. Dənizin qırağında olan dənizçi. Özü öz, necə deyilir, o lökkəsini gətiribdir. Bu fövqəladəyə aid deyil. Buna bax. Sadəcə bu adam fövqəladənin adamı deyil, fövqəladənin lökkəsi də deyil. Sadəcə bu adam kayfa, yəni TikTok videosu çəkmək üçün belə edir. Uzun sözün qısası, buna bax, buna boy, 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 boy. Üzməyi örgənin. İlham Əliyevin uğurlu siyasəti nəticəsində Azərbaycan, xüsusilə Bakı xalqı üzməyi örgənəcək. Baxın, xüsusilə Bakı cəmaatı üzməyi öyrənəcək. Pulsuz sizə hər yerdə sauna, baseyna təşkil edir. Düzdür, biraz yay vaxtı təşkil eləsəydi daha yaxşı olardı. Amma başı dura-dura ayağına daş düşməsin bu Əliyev hakimiyyətinin. Uzun sözün qısası, hə, bu tərəfdə də neft platformasında partlayış baş verib, orada da yaralananlar var, zaten ölənlər varsa onu da gizlədirlər. Buyurun, baxa. Olmaz bu canlıların yüzyaklaşmam onlara. Olmaz bu.